Hər kəsə salamlar. İndi danışacağımız mövzu bir çox 11-ci siniflərimizə aidd. Əgər dərsləriniz qaydasında gedirsə, bu videonu izləməyə bilərsiniz. Bizim işimiz işə başlamayan, başlasa belə 2-3 saat başqatan və bu 2-3 saatin onların qəbulunu bəs edəcək. Bax bu fikirdə olanlar var. Neçə ildir bunu gözləyirdiniz? Elə deyilmi? 11-ci olacam, daha sürətli və məsuliyyətlə çalışacağam, daha çox oxuyacağam və s. Gözlədiyimiz an məs gelib çatdı. Avqust ayı, biz nə gözləyirsiniz? Mən hələ də bilmirəm. Bənim də belə bir xəyal var. Kəşə 500 bal toplayım, 300 bal toplayım, 600 bal toplayım və s. Sən belə vaxt keçirməkdə o balı toplayacağını düşünürsənsə, inan ki, yanılırsan. Sənin hayatında bu il ən əhəmiyyətli ildir. Biz şagirdlərlə söhbət edərkən, müəllim hələ də dərs başlamayıb. Başlasın, oxuyacağam, çalışacağam, demək istəyirəm gözünüzü aldatmayın. Məsələn, sosial şəbəkələrlə haqqında elə planlar var ki, sizi inandırır. Dərs oxumaq haqqında bir cümlə belə düşünmürlər. Yüksə, nəticə göstərmək istəyən şagidlərin ən çox sevdiyi və yüksək həvəslə başladığı zaman məhz avqust ayıdır. Haydon birlər. Bax, sizə səsləndirəm. Siz mənə, ona, digərlərinə söz vermisiniz. Elə deyilmi? İndi deyəcəksiniz ki, ay müəllim, yorulmuşuq, bezmişik, oxumaqdan dayan. Bax dayan, mütləq dayan. Əgər bir yolun sonunda zirvədən baxmaq varsa, əgər yolun sonunda həyatını büsbütün dəyişəcək bir hadisə baş verəcəksə, demək bəzi şeylər üçün əziyyət çəkməyə dəyər. Bax buna inanın. Ola bilər siz qarşıdakı imtahanın necə önəmli olduğunu görməyə, hiss etmə bilərsiniz bəlkə də. Ondan bunu fərqində. İnanın. İndi nə qədər sürətli və daha məsuldar çalışa bilirsənsə, çalış. Həftə bir bazar günü sənin, onunla işim yox. Bazar günü tam sənin ixtiyarında. Amma həftə ərzində çalışacaqsan, mütləq və mütləq çalışacaqsan. Biri var deyir, "Nə 3 saat oxudum, 5 saat oxudum, 100 sənədə göstərdim, buraxım bunlar, mütləq." 100 sənəd nəticə üçün 8 saat üzərində çalışmalısan. O 100 sənəd göstərən şəxslər sənin kimi vaxt öldürə bilərdilərmi? Təbii ki bilərdilər, amma niyə nitmədilər, hə? Onlar öz şərəfli o çətin yolu seçdilər. Elə deyilmi? Çətin yolu seçdilər. İndi isə növbə sizlərindir, əz 11-lər. Haydi iş başına. Və sağ olunlar. İnşallah 3 sənətcə göstərəcəksiniz. Mən buna inandırıram. Hər kəsə uğurlar arzu edirəm.